Birinci Qarabağ müharibəsində şəhid olan Zaur Qurbanov adına Qaradağ rayon Ələt qəsəbəsində yerləşən mədəniyyət evi baxımsız vəziyyətdədir. Video kadrlarda mədəniyyət evinin içərisinin təmirsiz, qarşısının isə tikinti tullantıları və s. ilə dolu olduğu görünür. Bildirilir ki, sözü gedən mədəniyyət evi Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin balansındadır, lakin təmir və bərpası üçün edilən müraciətlər nəticəsiz qalır. Təfərrüatlar video reportajda. Şəhidimiz 1994-cü ildə Birinci Qarabağ müharibəsində Azərbaycan Respublikasının ərazi bütövlüyünün müdafiəsi uğrunda öz canını vətənə, xalqa, dövlətə fəda edərək şəhidlik zirvəsinə ucalmışdır. 1994-cü ildə şəhidimiz şəhadətə ucaldıqdan sonra sözü gedən bu mədəniyyət evi şəhidimizin adına verilmişdir. Həmən mədəniyyət evi 50-55-ci illərdə inşa olunmuş və fəaliyyətə başlanmışdır. 88-90-cı illərə kimi bu mədəniyyət evi fəaliyyət göstərmiş, burada müxtəlif növ tədbirlər, dövlət tədbirləri, ictimai siyasi tədbirlər həyata keçirilmişdir. Şəhidimizin adına verildikdən sonra bu mədəniyyət evi baxımsız hala qalmışdır. Xatladım ki, həmin mədəniyyət evi Azərbaycan Dəmir Yollar balansında gedir. 2021-ci ildə dəmir yollarının sədr müavini həmən sözü gedən bu əraziyə gəlmiş və sədr müavini də buranı yaxından belə deyək ki, tanış olmuşdur bu vəziyyətlə. Əfsuslar olsun ki, sədr müavini gəlib getsə də yenə də vəziyyət olduğu kimi qalmışdır. Dəfələrlə dəmir yollar qapalı səhmdar cəmiyyətinin rəhbərinə müraciətlər ünvanlanmış, şikayətlər ünvanlanmış, mətbuatda yazılar dərc olunmuş, şəhidimizin anası dəfələrlə müraciət etməsinə baxmayaraq, yenə də bu cür hörmətsizlikdən, diqqətsizlikdən, qayğısızlıqdan dəmir yollar səhmdar cəmiyyəti əl çəkməmişdir. Tədbirlərdə danışırsınız şəhidlərə diqqət və qayğı göstəririk. Budurmu, cənab sədr, sizin diqqət və qayğınız? Buna diqqət və qayğı deyək, yoxsa dırnaqarası diqqət və qayğı deyək? Qəsəbə sakinləri, başda şəhidimizin anası və bütün sakinlər tələb edirik. Dəmir yollar qapalı səhmdar cəmiyyətinin sədrindən birbaşa sizdən tələb edirik. Şəhid ailələri adından, Qarabağ qaziləri adından, vətəndaşlarımız adından bu rüsvayçılığa son verin. Qaradağ rayon millət vəkili cənab Aydın Hüseynov, sizin səlahiyyətləriniz çərçivəsində bu, yoxsa necə? Buna da bir açıqlama gətirin, zəhmət olmasa. Yəni, siz bu işlərə baxa bilməzsinizmi? Yəni, bu rayon sizin rayonunuzdur. Bax, bu vəziyyət elə hörmətsizlik deməkdir.